Bakı Futbol Klubunun dəvəti ilə All-Star Azərbaycanla yoldaşlıq görüşü keçirmək üçün Azərbaycana gələn İspanya nəhəngi Atletico Madrid klubunun futbolçularını böyük fanat ordusu qarşılayıb. Bakı Futbol Klubunun bazasında keçirilən mətbuat konferansında klubun çalışdırıcısı Diego Simeone və ulduz futbolçu Arda Turan iştirak edib. Baş məşqçi Diego Simeone Azərbaycana səfər etməkdən şərəfisi duyduğunu deyib. Hər şeydən əvvəl bu qarşılaşma bizim üçün yalnız oyun mahiyyəti daşıyır. Sadəcə biz istərdik ki, qalib gələk. Bütün futbolçularımız bura qalib olmaq niyyəti ilə gəliblər. Oyunun nəticəsindən asılı olmayaraq bu, hər iki komandanın öz ölkəsində necə güclü və rəqabəti davamlı olduğunu bir daha göstərəcək. Atletico Madrid All-Star Azərbaycan yoldaşlıq görüşü bugün Bakı vaxtı ilə saat 20-də Tofiq Bəhramov adına Respublika stadionunda başlayacaq. Qeyd edək ki, Atletico Madrid klubu Bakı futbol klubunun dəvəti ilə Azərbaycana səfərə gəlib. Nərmin Əhmədli, Vüsal Vidadoğlu, Yurt Xəbər.